çölündə, yazın əvvəlində Gəncə çölündə, çıxıblar yenə də dizə lalələr, dizə lalələr. Yağışdan islanan yarpaqlarını səriblər dərəyə, dizə lalələr, dizə lalələr. Daşdan şəkər bənzəyir çəməndə közə lalələr, közə lalələr. Nə vaxtın rəşidin gözü yoldadır, ay yoldadır, gözü yoldadır, ay yoldadır. Bir qonaq gələsiz bizə lalələr, ay lalələr. Dəyərli qızlar, bax bu bizim sizə... Yaz sezonumuzu açıq elan edirik, Olympics baharımızla. Təbiət oyanıb, sizin əlinizdəki güllü rənglər və təbiətdən danışır. Biznesinizin qalxan dövrüdür, belə də çiçəklənən dövrüdür. Doyunca su arın biznesinizi, göyərdin biznesinizi, barlı bəhrəli eləyin biznesinizi qızlar. Arzularınızı gerçəkləşdirin, arzularınızı inşallah. Cəmiyyəti sevin, insanları sevin, onlar da gəlsin. Ağızları şirin olsun. İnşallah. Komandanızda çoxlu-çoxlu ekspertlər yetişdirin. İnşallah. Çünki nə qədər sizin yetişdirdikləriniz peşəkar olursa, sizin də qazancınız çox olacaq. İnşallah. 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 Mübarək olsun sezonunuz. Yazın əvvəlində Gəncə çölündə